Salam əziz kanal izleyiciləri, bugün də Atyalıda yol kənarında 10 sot torpaq sahəsinin çəkilişi üçün yollandıq. Qeyd olunan torpaq sahəsi Bakı-Şamaxı magistral yolunun üstündədir. Həm ev tikintisi üçün, həm də obyekt tikintisi üçün əlverişlidir, kupçalıdır və tam paydır. Yolun asfalt olmağı da üstünlüğü var. Küçədə gördüyünüz kimi bütün kommunal xətlər var. Yolda işıq, su, qaz, telefon xətləri hamısından təmin olunmuş bir küçədir. Sağında, solunda həyət evləri, villalar var. Marketə yaxındır. Gördüyünüz həmin bu 10 sot torpaq sahəsi. Bax buradan görsənir göl. Bax həmin bu Atyalıdakı bu torpaq sahəsi. Yeşil zonadır. 25 min manata. Yolun kənarında gördüyünüz kimi bax həyət evləri də hər tərəfdə. Yaxınlıqda bir mühəssisi var. Müzeydir. Heydər Əliyev Müzeyi. Gördüyünüz bu torpaq sahəsi 25 min manata, bu 10 sot torpaq sahəsi 25 min manata təklif olunur. Kupçalıdır, bütün sənədləri qaydasındadır, kommunal xətləri yanındadır, yolun kənarındadır. Maraqlananlar əlaqə saxlayıblar.